İlk dəfə olaraq məktəblərin Respublika İdman Olimpiyadası təşkil olunur. Bugün olimpiyadanın rəsmi açılış mərasimidir. 59 bölgədən 2000-dən çox iştirakçı 12 idman növü üzrə mübarizə aparacaqlar. Yarışlara isə sabahdan etibarən start veriləcək. Yarışlarda iştirak edən məktəblilər Elm və Təhsil Nazirliyinin, Gənclər və İdman Nazirliyinin tabeliyində fəaliyyət göstərən, həmçinin Naxçıvan Muxtar Respublikasında yerləşən uşaq gənclər idman məktəblərinin yetirmələridir. İştirakçılar 21-26 iyun tarixlərində ağırlıq qaldırma, atletika, badminton, basketbol, boks, judo, Yunan-Roma güləşi və sərbəst güləş, bədii gimnastika, stolüstü tenis, taekvondo və velosiped idman növləri üzrə mübarizə aparacaqlar. Tədbirin bədii hissəsi konsert proqramı ilə davam edir. Qeyd edək ki, məktəblərin Respublika İdman Olimpiyadası Elm və Təhsil Nazirliyi, Gənclər və İdman Nazirliyinin birgə təşkilatçılığı, Bakı Şəhər Halqası Əməliyyat Şirkəti və müvafiq idman federasiyalarının dəstəyi ilə keçirilir. Bu layihə məktəblər arasında Respublikada təşkil olunan ilk geniş miqyaslı idman tədbiridir.